Bilirsiniz Azərbaycanda nə qədər insanların banklara borcu var? 2 milyon. 2 milyon insanın banklara borcu var. Nədən yaranıb bu borc? Bu ilk növbədə vətəndaşın iqtisadi vəziyyətinin ağır olmasından istifadə edərək onlara ağır şərtlərlə deməli kreditlər verilib. Ölkədə bank monopoliyası yaradılıb. Ucuz kreditlər verən banklar ölkəyə buraxılmayıbdır. Bankların, yəni kredit verən bankların böyük əksəriyyəti hakim ailənin nəzarətindədir və təsəvvür edin ki, 30 illik 30%-lə, 35%-lə kredit veribdir. Yəni insan nə qədər bacarıqlı olsa da o faizlərlə götürdüyü krediti nəyəsə sərf edib, deməli, ondan bir qazanc gətirə bilməz. Bu ancaq o halda ola bilər ki, insanlar özün riska atıb bu kreditlərlə, Allah eləməsin, bir narkotika alveriniz adına girişsinlər və təsadüfən böyük pullar əldə etsinlər. Yəni, o kəndçi, kiçik biznes adamı, orta biznes adamı nə yaratmalıdır, nə alıb, nə satmalıdır ki, o 30-35%-lik illik krediti ödəyə bilsinlər. Ona görə də əhali, xalq aldadılıb, onlara baha kreditlər verilib. Əslində insanların indiyə qədər banklara ödədiyi vəsaitlərin həcmi o kreditləri bağlamaq üçün bəs eləyir. Ən azından böyük əksəriyyəti üçün bəs eləyir. İkinci bir tərəfdən devalvasiyanın ağırlığı xalqın üzərinə qoyulub. Məsələn, insanlar həmin vaxt nə bilirdilər ki, dollarla manat arasında məzənnə bu formada dəyişəcək. Bunun böyük əksəriyyətini dollarla sənədləşdiriblər və bu günləri insanlar çıxılmaz vəziyyətdə qalıbdır. O problemli kreditlər deyirlər. Problemli kreditlərin həcmi təxminən 2 milyard manata yaxındır. Və bunun ən effektli yolu, biz bunu 28 oktyabr mitinginin bir tələbi kimi də irəli sürmüşük ki, ən effektli yolu oğurlanmış vəsaitlərin ölkəyə qaytarılması, həmin vəsaitin üçdə bir hissəsi o problemli kreditlərin bağlanmasına bəs edir. Məsələn, Qazaxıstan o problemi xalqın xeyrinə həll etdi. Devalvasiyanın ağırlığın əhalinin üzərinə qoymadı. Əhaliyə kompensasiyalar verdik. Alınan kreditlər köhnə qiymətlərlə hesablandı. Bəzi kreditlər dövlət hesabına silindi. Baxmayaraq ki, Qazaxıstanda bank kreditlərin faizi Azərbaycandan 2 dəfə, bəzən 3 dəfə aşağıdır. Bunu Qazaxıstan edə bilirsə, niyə Azərbaycan edə bilmir? Və bu yaxınlarda hətta qanuna düzəlişlər eləyib, banka borcun qaytarmayan vətəndaşların həbs edilməsi ilə bağlı qanuna əlavələr də etmək istəyirlər. Bu əslində bərbərlik deyə bilirsiniz, Cəmil müəllim. Mən belə sizə qulaq asıram. Yəni, banka borcunu qaytara bilməyən vətəndaşın həbs olunması həqiqətən o bərbərlikdir. Yəni, bunu başqa söz tapmaq çətindir. Ona görə ki, siz xahiş eləyirəm, onu barbarlıq kimi deyin. Çünki Azərbaycanda sizi dinləyənlər elə bilər ki, saç kəsəndir. Saç kəsənlərdir. Yox, mən saç kəsən demirəm, baş kəsənləri deyirəm. Cib kəsən desin. Cib kəsənlərdir. İnanarlar. İnanarlar. Ona görə ki, yəni bütün inkişaf edilmiş dünyada belə bir təcrübə var. Əgər əvvələ mən Cəmil müəllimin sözlərinə münasibət bildirmək istəyirəm ki, həmi devalvasiya, həmi Azərbaycan iqtisadiyyatının keçirdiyi bu böhrana görə hökumət bilavasitə məsuliyyət daşıyır. Yəni, bunun qarşısı alına bilərdi. Mən 100% olmasa hər halda önləyici tədbirlər vasitəsilə, uğurlu effektiv iqtisadi siyasət vasitəsilə, neftdən asılılığı kəsmək vasitəsilə, bütün bunlar baş verməyibdir və 20 il sonra Azərbaycan iqtisadiyyatının yarısı neftdən asılıdır. Belə bir vəziyyətdə neftin qiyməti düşür
və hökumət doğrudanmı vətəndaş qarşısında heç bir məsuliyyət daşımır? Doğrudanmı o özünü məsuliyyəti hiss etmir ki, o vətəndaşın bu böhran şəraitində yaşaması üçün, tab gətirə bilməsi üçün tədbirlər görməlidir, ölçü götürməlidir. Doğrudanmı hesab edir ki, ondan belə bir gözlənti yoxdur? İkincisi, adamlar əgər öz borcunu qaytara bilmirsə, bu da tamamilə təbiidir, bu Cəmil müəllim dedi, bu borcu nəyə görə qaytara bilmir? Və bu halda da bütün inkişaf etmiş dünya ölkələrdə müflislik haqqında qanun var. Müflisləşmə haqqında. Və müflisləşmə bir, belə deyək, ABŞ prezidenti Donald Trump müflis olubdur. Və bu, onu qətiyyən gələcəkdə uğurlu olmaqdan, bu, demək deyil ki, sən müflissənsə, sən sarsaqsan, sərsəmsən, sən heç bir gələcəyin yoxdur. Bu, müxtəlif şəraitlərin toquşması nəticəsində yaranmış olan bir vəziyyətdir və bu halda iş cəmiyyət, dövlət orqanları vətəndaşın yanında olmalıdır. Ona bu vəziyyətdən çıxmaqda yardımcı olmalıdır. Baxın, bankrot olan, müflis olan Donald Trump bugün ABŞ prezidentidir. Nəyə görə Azərbaycanda bu borcu ödəməyənlər həbs edilməlidir? Yəni, həbs edilməli olan uğurlar həbs olunmur, amma bank borcunu yenə də hökumətin, burada mən yenə qeyd eləmək istəyirəm ki, axı vətəndaşın bu vəziyyətə düşməsində günahkar yenə də böyük dərəcədə, yəni nə dərəcədə olması barədə biz mübahisə edə bilərik, amma yenə də günahın bir qismi, bir hissəsi hökumətin üzərinə düşür. Ona görə hökumətin borcu vəzifəsidir ki, o vətəndaşı bu vəziyyətdən çıxarmaqda kömək etsin.